Böyle sənətkarlardan gözəl bu sözləri eşitmək çox xoşdur. Gözəl xanımımız, Alman xanım, Sevinç xanım, təşəkkürlər. Mamanı da buradan salamlayıram, bir də mən çox sevirəm. Çox sağ olun. Məllərindən. Yol boyu səndən danışmışam, Nurlanla. Həqiqətən danışmışam. Həqiqətən səndən danışmışam. Sənin məktiyinlə, baba və Berçan. Nurlanı oxuyursan. Nurlanı oxuyursan. Biz də razıyıq, ha? Biz də oxuyursan. Yox, Nurlanı aparma, biz kimdən qaydaşıyıq? Canım mənim. Bana aparsan Nurlan. Yox, yoxdur. Çox sağ olun. Şəkilimizi də boş şəkilimizi çəkilsin. Nurlan, gəl. Keçən şəkil çək.